Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq yenidən qurulan Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salındı. Bu mərhələdə daha 102 nəfərdən ibarət Füzuli şəhərinə 25 ailə köçürüldü. Füzuliyə qayıdan sakinlər öz təəssüratlarını bizimlə də bölüşdü. 74 yaşında mən torpağa gedirəmsə, şükür Allahıma. Anacan, ora gedəndə ilk işiniz nə olacaq? İlk işimiz atamı, anamı ziyarət eləmək, qəbrin, qaynata qaynanamı ziyarət eləmək, gedib evimin yerinə baxıb həyəcan keçirmək, ağlamaq. Mən elə bilirdim evim sağ salamat durur, demənə durmamışmış. Prezidentimiz ondan da qəşəng yer verir bizə. Şükür bugünkü günə. Çox sevinirik. Sevincimizin həddi-hüdudu yoxdur. Allah qazilərimizə şəfa versin, şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində vətənimizə, öz yurdumuza, yuvamıza gedəcəyik. Allah prezidentimizi saxlasın, qorusun. Mən ailəmlə, valideynlərimlə gəlmişdim. İndi özüm artıq bir ailəyəm. Öz ailəmlə gedirəm. Bəli, bəli, bunlar evlatlarımdır, bir de yoldaşım. Bu gecə biz sevindiyimizdən yatmamışıq. Ayaq üstə qalmışıq ki, səhər hava açılacaq. Saada baxmaqdan yoruldum ki, deyirsiniz ki, saada baxırdım ki, səhər açılıb görəm ki, biz gedirik Füzuliyə, öz vətənimizə, öz yerimizə, yurdumuza. Sakinlər bu sevinci onlara yaşatdıqları üçün Prezident İlham Əliyevə və Şanlı Azərbaycan ordusuna minnətdarlıqlarını dilə gətirdilər. 40 yaşında ağlaya-ağlaya gəlmişdik, qaçmışdıq. İndi Allahıma gündə 1000 dəfə şükür ki, 70 yaşında yenə torpağa qayıdıram. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Prezidentim İlham Əliyevə də 100 il ömür versin can sağlığı ilə ki, bu sevinci bizə yaşatdı. İndi sevincimin həddi-hüdudu yoxdur. Bu gecə yatmamışam vallahi. Dünəndən ağlayıram, gözümün yaşı quruyor. Səhərə qədər də yatmamışam, Allahımız anı olsun, sevincimlə. Kimlə gəlmişdiniz, necə gəlib, kimlə gəlmişsiniz? Atamla gəlmişdim, anamla gəlmişdim, bacılarımla gəlmişdim. İndi atamla, anamla özüm, öz aləmlə gedirəm. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Füzuli şəhərində 95 ailə, yəni 349 nəfərin daimi məskunlaşması təmin edildi. Xatırladaq ki, 1993-cü ildə Füzuli rayonu Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunub. 2020-ci il oktyabrın 17-sində Müzəffər Ali Başkomandan İlham Əliyev və Rəşadətli Azərbaycan ordusunun əzmi nəticəsində Füzuli rayonu işğaldan tam azad olunub.